Sosial şəbəkələrdə maraqlı və qürurlandırıcı məlumat yayılıb. Biqaz son xəbər azı istinadən xəbər verir ki, sözgedən paylaşımda 23 erməni əskərini bir neçə dəqiqəyə məhv edən 3 güllə yarası almasına baxmayaraq 7 kilometr yol gedən, həmçinin döyüş yoldaşlarını xilas edən əskərin qısa hekayəsi yer alıb. Həmin əskərin xüsusi təyinatlı qüvvələrinin qazisi Ülfət Həsənov olduğu bildirilir. Paylaşım qısa müddətdə çox sayılı baxış toplayıb. İzləyicilər tərəfindən bəyənilən posta yüzlərlə şərh gəlib. Hər kəs əskərimizə can sağlığı arzu edərək ona alqışlar yağdırıb.